Verin bana yurdumu, olsun cennet bucağı. Bir dövlət qurayım ki, sülhün doğma ocağı. Məmməd Həsən Hacinski 1876-cı ildə doğulub. 1902-ci ildə Peterburq Texnoloji İnstitutunun tikinti mühəndisliyi fakültəsini bitirib. Bakı Şəhər Dumasının üzvü, 1913-cü ildə qısa müddətdə Bakı Şəhər Upravasının rəisi olub. Dəniz kənarı bulvarın salınmasında, Şollar su kəmərinin çəkilməsində yaxından iştirak edib, şəhərin abadlaşdırılmasında xüsusi xidmətləri ilə seçilib. Sonralar Zaqafqaziya Seyminin üzvü olub. Müstəqil Azərbaycan hökuməti təşkil olunanda Xarici İşlər Naziri, Maliyyə Naziri vəzifələrini tutub. 1919-cu ilin yanvarında nümayəndə heyətinin sədr müavini kimi Paris Sülh Konfransına göndərilib. 1919-cu ilin sentyabrında 2 aylığa Bakıya qayıdıb və bundan sonra Parisə dönməyib.